الطاهرين المتجبين سيما بقية الله في الأرض. أما بعد، قال الله الحكيم في كتابه الكريم: لقد قال لكم في رسول الله أسوة حسنة. Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına ucalı salavat edəyək. Allahümə səllə alə Muhammed və Ali Muhammed. Bayramımız mübarək olsun. Müqəddəs cümə bayramıdır, günlərin əşrəfi bir sevgididir. İnşallah Allah bu gözəl günə xatir günahlarımızı əfv eləsin, qələmə əfv çəksin üzərindən və gələcək günlərimizi də xeyrə mübəddər eləsin. Günahsız günlərdən yazsın inşallah. Əvvəla, bunu xütbədən əvvəl xidmət üzə ərz edir ki, bugün artıq Məhərrəm ayının sonuncu günüdür. Məhərrəm ayının 29-cu günüdür və sonuncu cüməsidir. Sabah İnşallah Allah qismət eləsə, yəni artıq bu gecədən səfər ayı daxil olur. Və hədislərimizə əsasən səfər ayı nəs aylardan hesab olunur. Səfər ayı ağır aylardan hesab olunur. Bəlaların ən çox nazil olduğu aylardan hesab olunur. Ona görə də hədislərimizdə buyururlar ki, bu ayı çalışın, çoxlu sədəqə çıxardın səfər ayında. Ayın əvvəlində, əl-axsus da ilk gecəsində, yəni bu gecədən sədəqə ilə başlayın ayı. İnşallah dualar, çoxlu dualar edin və xüsusi bir duası var ki, hər gün 10 dəfə o duanı oxusan, inşallah Allah-u Teala xətabalardan səni amanda saxlayar. O duanı da əvvəldən yazıb qoymuşam pəncərələrə ki, inşallah kim istəsə onu hər gün tilavət eləsin. Ümumiyyətlə, tək səfər ayında yox, hər gün də oxuya bilərsiniz. Namazlarınızın qunutlarında da oxuya bilərsiniz inşallah. Xütbədən sonra, namazdan sonra götürə bilərsiniz. Çatmasa yenə də verəcəm, narahat olmayın inşallah. Keçək mövzumuza. Tarixən, tarix boyu görürsək ki, tarixin özü Əhl-i Beyt əleyhissalama qarşı amansız olub. Tarixin özü Əhl-i Beyt əleyhissalama qarşı çox haqsızlıq edib. Tarix özü. Necə yəni? Bir baxın Əhl-i Beyt əleyhissalamın Peyğəmbərdən ta 12-ci imama kimi. Bir baxın onların ya şəhid olduğu günlərə, ya viladət tarixlərinə. Heç birində dəqiqlik yoxdur. Heç birini bizə demirlər ki, dəqiq hansıdır. Bir İmam Hüseyn əleyhissalamın şəhadət günü deyilsə, tarixən heç bir Əhl-i Beytin heç bir nə viladətləri, nə şəhadətləri dəqiq bizə yazıb görər olmayıb. Hamısında ixtilaf var. Elə Peyğəmbərin viladətində ən azı iki tarix deyirlər. Rəbiül Əvvəl ayının 12-si, Rəbiül Əvvəl ayının 17-si. Ən azı budur, elə var. Xanım Fatimə Zəhra Sallallahu Aleyhanın şəhadətini neçə dənə deyirlər? Ən azı ikisini deyirlər. 75 gün sonra, 95 gün sonra Peyğəmbərin şəhadətindən, vəfatından sonra. İmam Rıza Aleyhisselamın, o da ixtilaflıdır şəhadət. Hələ İmam Rıza Aleyhisselam baxmayaraq ki, Əbbasi xəlifələrindən olan Məmun Əbbasinin vəliyyəti idi, əslində hökmət dairələri üçün maraqlı olmalıydı. Hökmət dairələri üçün maraqlı adam hesab olmalıydı İmam Rıza Aleyhisselam. Amma onu ilə belə yenə də görsənir, şəhadətində də ixtilaf var. Dəqiq tarix yoxdur. Sayr imamlarımız hamısı belədirlər. Ya doğum tarixlərində, ya şəhadət tarixlərində fərq var. Yeganə İmam Hüseyn Aleyhisselamdır ki, şəhid olduğu tarixi dəqiq, heç bir ixtilaf yoxdur. Hamısı deyir ki, Hicri qəmər tarixi ilə 61-ci ildə Məhərrəm ayının 10-u, hətta saatında deyirlər ki, günorta saatlarında. Hətta saatına kimi ki, günorta saatlarında İmam Hüseyn Əleyhissalam və onun yarayan sarı şəhid olublar. Sözüm bunda deyil. Bunu niyə dedin? Söhbət əsnasında inşallah tutarsınız niyə görə bunu dedim. Başqa bir söz demək istəyirəm xidmət üzrə. O da budur ki, İmam Hüseyn Əleyhisselamın dilindən məşhur bir hədis var, o hədis haqqında istəyirik danışaq. İmam Hüseyn Əleyhisselamın buyurduğuna əsasən Əli Əkbər ağa, Əli Əkbər kim idi? İmam Hüseyn ağanın oğlu, əhsən.
İmam Hüseyn ağanın oğlu Əliyəkbər ağa, İmam Hüseyn özü buyurur ki, üç cəhətdən Peyğəmbər Əkrəmə şəbahəti var idi, oxşarlığı var idi, bənzərcisi var idi. Üç cəhətdən. Buyurur ki, Əşbəhənnəz Peyğəmbərə ən çox oxşayan adam hansı cəhətdən? Xalqdan, və xulqdan, və məntiqən. Üç cəhətdən, xalqdan, xulqdan, məntiqən. Xalqdan nədir? Yəni zahiri görünüş. Xalqan yəni zahiri görüş, xulqan yəni batinən, əxlaqi cəhətdən və məntiqən yəni onun danışıq tərzində belə hamısı üçün o kim oxşayırdı? Peyğəmbər Əkrəm oxşayırdı. İnsan da bu qədər babasına oxşamağı, hələ babası da yox, ulu babası. Ulu babasına oxşamaq babası kim idi? Həzrət Əli Əleyhissalam idi. Cəddi idi, ulu babası idi Peyğəmbər. O qədər bənzərisi var idi. Görürsünüz də birinin məsələn bir oğlu da var, nəvəsi də var. Oğlunun oğlu da var. Allah olmayanlara qismət eləsin. Allah sizə nəvə qismət eləsin inşallah. Da burada hamısı maşallah saqqaldır. Oğlu da var, nəvəsi də var. Görürsən ki, nəvə babaya oğuldan daha çox oxşayır. Bəzən babalar fəxrlə deyirlər ki, bu nəvəm oğlumdan daha çox mənə oxşayır hər cəhətdən. Məsələn, belə bir sözlər var da deyirlər. Əliyəkbər ağa da belə idi. İmam Hüseyn əleyhissalam zahirdən gedir hələ söhbət. Zahirən Peyğəmbər Əkrəmə bir o qədər bənzəmir. Bənzəyirdi ağa. Amma Əliyəkbər ağa kimi yox. Əliyəkbər ağa kimi yox. Hələ İmam Hüseynin öz babası idi da. Amma Əliyəkbər ağanın ulu babası idi. İmam Hüseyn ağa özü bir o qədər zahirən oxşamırdı Peyğəmbər Əkrəmə. Əliyəkbər o qədər oxşayırdı. Hətta Fatimə Zəhra salamullah əleyhə tarixdə yazırlar ki, Peyğəmbərin ciyərparəsi idi da, ağanın bir qızı var idi. Tarixdə yazırlar ki, Fatimə Zəhra salamullah əleyhanın yol yerişi Peyğəmbərə bənziyirdi. Bunu yazırlar, bu həddə yazırlar. Yol yerişi. Amma Əliyəkbər ağa hər cəhətdən Peyğəmbər Əkrəmə şəbahəti var idi. Ona görə də Əhl-i Beyt əleyhissalam, İmam Hüseyn əleyhissalam, İmam Səccad əleyhissalam və digərləri hər zaman ki Peyğəmbər yadlarına düşürdü, darıxırdılar Peyğəmbər üçün, çağırırdılar Peyğəmbər Əliyəkbər ağanı, onu danışdırırdılar, elə bil ki Peyğəmbərə qulaq asırdı. Çünki danışığı da Peyğəmbərin danışığına oxşayırdı. Danışıq cəhətdən də Peyğəmbərdən oxşayırdı. Hər tərəfdən danışıq, yeriş, oturuş, duruş, gülüş, elə bil ki Peyğəmbər. Sözünün canı bundadır ki, bunu demək istəyirəm ki, bugün deyəcəkləriniz bir müqəddimədir. Bir hədis demək istəyirəm sizə inşallah Peyğəmbərin dilindən. O hədisə giriş ünvanında bunları deyirəm. Bugün vaxtınızı çox almayacaq. Qısa eləyəcəyik, çalışacaq. Sözünün canı bundadır ki, bu üç dənə ki dedik ki, xalqən, xulqən və məntiqən oxşayırdı Peyğəmbərə, zahiri görünüşü, daxili görünüşü, batini, yəni əxlaqı və danışığı, bu üçündən bunların demək olar ki, ikisi zahiri görüşdən danışır. Deyə bilərik ki, məsələn, bu irsi idi. Genetik idi. Genlə keçmişdi Əliyəkbər ağaya ki, zahiri bu qədər oxşayırdı. Genlə keçmişdi ki, danışır belə Peyğəmbər kimi idi. Bugün biz istəsək də ki, zahirən Peyğəmbərə oxşayaq mümkündür. Biz necə eləyə bilərik ki, Peyğəmbərin sifətini alaq, üzünü alaq, görünüşünü alaq? Necə eləyə bilərik ki, Peyğəmbərin səs timbri bizdə də olsun? Peyğəmbər kimi danışaq, mümkün deyil ki, indi onu eləmək. Düzdür mü? Xanımlar da qulaq asır inşallah bizə. Amma əsas məsələ budur ki, xulqən oxşayasan, yəni batinən oxşayasan. Bunun yolları var. Mümkündür. Necə eləyək ki, biz də Peyğəmbərə Əkrəmə oxşayaq? Daxilən oxşayaq, batinən oxşayaq. Mümkündür? Bəli, mümkündür. Bir əzə sadə deyə icazı verin. Bu üç cəhətdən Əliyəkbər ağa ən vacib və ən mühüm olan ikinci cəhətdir ki, əxlaqi cəhətdən Peyğəmbərə çox oxşayırdı. Əxlaqi cəhətdən. Çünki zahiri cəhətdən Peyğəmbərə başqa qollarda oxşaya bilərdilər ki, oxşayırdılar. Məsələn, Allah rəhmət eləsin, Fəzli ibn Əbbasa, Peyğəmbər Əkrəmin əmsi oğlu idi. Fəzli ibn Əbbas, Əbdülmütəllibin nəvəsi, Peyğəmbərin əmsi oğlu, Peyğəmbərə zahiri görüşdə çox oxşayırdı. Allah ona rəhmət eləsin. Həm də Peyğəmbərin səhabəsi idi. Qəbri deyəndə mübarək qəbri şərfi də Misirdədir. İndi böyük bir ziyarətgah kimi oranı insanlar hörmətlə yanaşırlar. Hətta yazırlar ki, o qədər Peyğəmbəri sevirdi, Peyğəmbərə yaxın idi ki, Fəzli ibn Əbbas, Peyğəmbər Əkrəmin qusuluna o da iştirak edib.
Bu özü böyük fəzilətdir ha. Həzrət Əli Əleyhissalamdan ikisi. Təzmiddə Abbas, Allah ona rəhmət etsin. Zahiri görüşdə o da Peyğəmbərə oxşayırdı. Bəs daxilən necə? Əxlaq cəhətdən necə? Oxşayırdı mı? Bax, söhbət bundan gedir. Sizə bir də söz deyim. Tarix boyu tarixən elə şəxslər olub ki, Peyğəmbər Əkrəmlə nə qohumluğu olmayıb, nə genetik bağlantıları olmayıb, nə əsl nəsillərə eyni olmayıb. Heç eyni şəhərdən də olmayıblar, amma tarixdə ad qoyublar. Necə? Minna Əhləl Bəyt. Tarixdə Minna Əhləl Bəyt kimi ad qoyub gediblər. Kimidir bunlar da, kimidir? Kimə deyirlər? Əs-Səlmanu Minna Əhləl Bəyt. Peyğəmbər Əkrəm buyururdu. Salman biz Əhli Beytdəndir. Balaca söz deyir ha bu. Salman bizə, Salman kim idi? Salman heç ərəb deyil idi. Salman İranlı idi. Fars idi. Fars idi, İranlı heç atası anası müsəlman da deyil idi. Salmanın farsını. Qoca sallarında gəlir tapır peyğəmbəri. Axtarış edir, din axtarışına çıxır, gəlir peyğəmbəri tapır. Salman kim idi ki? Amma görün, hansı zirveyə yüksəldi ki, peyğəmbər deyir ki, Əs-Səlmanı minna. Səlman bizdəndir, biz Əhli Beytdəndir. Peyğəmbər hər kəsə bu sözü demir, ha, Salman bizdəndir. Hər kəsə bu söz şamil ola bilməz. Nuh peyğəmbərin oğlu, Nuh peyğəmbərin bir oğlu Allah Taala Qurani Kərimdə dedi ki, o səndən deyil. Yalnızca atası idi Nuh peyğəmbər. Dost doğma atası idi, amma Allah Taala dedi ki, o səndən deyil. Demək ki, biyoloji, genetik mühüm rol oynamır. Amma Salman-ı Farsiyə Allah Taala peyğəmbərə kəlam dedi ki, sən biz Əhli Beytdənsən. Biz Əhli Beytdənsən. Balaca söz deyir ha bu peyğəmbər hər kəsə bu sözü desin. Bilal-ı Həbəşi kim idi? Bilal-ı Həbəşi qara dərili bir qul idi. Qara dərili bir qul idi. Nə zahiri görünüşü peyğəmbərə oxşamır, zənci idi da. Nə əsl nəsəbi, heç nə peyğəmbərə oxşamırdı. Qara dərili bir qul, hətta danışığı belə yazırlar ki, danışığında müşkül var idi, dilində şirinlik var idi. Danışıq da oxşamırdı. Amma əxlaq cəhətdən peyğəmbər əxlaqı var idi Bilal-ı Həbəşidə. Peyğəmbər əxlaqı var idi. Görsünüz, çox zarifdir, gələk Aşura gündən. Aşura günü ki, İmam Hüseyin əleyhissalam bir-bir gəlirdi cənazələrin üstünə, can verən o şəhidlərin üstünə ki, gəlirlər ki, can üstündəyirlər, artıq şəhid olduğu anlar idi, bir-bir onların başını qoyurdu dizinin üstünə, onlarla söhbət edirdi, sığal çəkirdi. Amma tarix yazır ki, bu şəhidlərdən cəmi ikisinin, bəziləri yazır üçünün, İkisinin üzünə İmam Hüseyin əleyhissalam öz üzünü qoydu. İmam Hüseyin əleyhissalamın bu qədər şəhidlərin içindən cəmi ikisinin, bəzi yazılı üçünün üzünə öz üzünü qoydu. Biri Əli Əkbər ağa idi, bu təbii, bu deyək ki, oğludur. Bu öz oğlu idi. Bəs biri kim idi? John. Biri də John idi. Qara dərili zənci. Qara dərili zənci İmam Hüseyin əleyhissalam öz mübarək üzünü John'un üzünə qoyur. John bilmir necə desin, təşəkkürünü bildirsin. Deyir, yəni məndən, John deyir, deyir, yəni məndən fəzilətli adam var yer kürəsində, görün mənim üzümə kimin üzü deyil. John bunu ilə fəxri olması da bir işdir da. Hər kəsin üzünə eləmə daha bunu İmam Hüseyin əleyhissalam. Ona görə də İmam Hüseyin əleyhissalam onu alır qucağına, çünki onda Peyğəmbər əxlaqı var idi. O qara dərili conda, zəncidə ki, bəziləri hətta ondan bəzi iyi gəlirdi sağlığında, ona yaxın getmirdilər. Amma ölüm anında ondan o qədər gözəl ətir gəlir ki, o qədər gözəl ətir iyi gəlir ki, o conda, o anda İmam Hüseyin əleyhissalam götürdü, üzünü qoydu conun üzünə, qara dərili üzünə. Nə demək istəyirik, bayaqdan bu qədər danışdıq. Biz də istəsək elə ola bilərik. Biz də istəsək, zahiri görünüşsə demirəm, məntiqdə də, danışıqca da demirəm, biz də istəsək özümüzü Peyğəmbərə bənzədə bilərik, bunun yolu var. Biz də istəsək, can üstündə İmam Hüseyin gələr, öz mübarək üzünü qoyar bizim üzümüzü ver. Eləməz. Əgər Peyğəmbərə oxşatsaq, özümüzü eləyər, vallahi eləyir. Zahiri görünüşsə oxşaya bilməsək də, nitqimizi oxşada bilməsək də, əxlaqi cəhətdən də ki, oxşada bilərik. Bu mümkündür və ən əsası da elə budur və fəxr olunazı işdə elə budur. Zahiri oxşamaq fəxr olunaz, fəxarət gətirmir adama. Həzrəti Loğman əleyhissalamın hamınız eşitmişsiniz, bilirsiniz kimdir.
Loğman. Düzdür, bəziləri deyirlər peyğəmbərdir. Yox, Hazreti Loğman əleyhissalam peyğəmbər olmayıb. Loğman əleyhissalam kim idi? Loğman əleyhissalam nə tanınmış ata-anası var idi? Tanınmış bir ata-anası da olmayıb. Nə deyim ki, yaxşı malı, mülkü, pulu var idi? Yox, heç malı, mülkü, pulu da yox idi Loğman əleyhissalam. Elə yox. Nə də peyğəmbər də öyle idi. Allah rəhmət eləsin Mövləviyə Loğman haqqında yazır ki, bu Loğman dər qulağdan çuntufel, tiri surət, qormeani həmçülləy. Deyir, Loğman bir qul idi, tufeyli bir qul idi. Loğman əleyhissalam zənci olub. Zənci, bilmirəm, bəlkə də heç eşitməmişdiniz bunu. Qara dərli zənci olub. Mövləvi deyir ki, Loğman tüfeyli bir qul idi, rəngi gecənin qaranlığı kimi qara idi. Tiri surət, qormeani həmçülləy. Ləy yəni gecə. Gecə kimi qaranlıq idi üzü. Amma nə olsun? Görün, Loğman əleyhissalam hansı zirviyə çatdı ki, Allah Taala bu insanın adına Qur'an-ı Kərimdə surə nazil elədi. Qur'anın 31-ci surəsi Loğman əleyhissalamın adınadır. Qara dərili bir zənci. Qul. Nə ata-anası məhşub bir ata-anası yox idi, nə pulu yox idi. Amma Allah niyə onu bu qədər yüksətdi? Niyə bu qədər yüksək? Görün ha, Peyğəmbər-i Əkrəm kimi dahi bir şəxs ki, Allah Taala yeri göyü Peyğəmbərə görə yaradıb da. Nə yaradıb? Peyğəmbərə görə yaradıb. Biz nə Peyğəmbərə görə yaradıb? Peyğəmbər kimi dahi bir şəxs cəmaata nəsihət eləmək istəyəndə Allah Taala şəxsən özü Peyğəmbərə tapşırdı ki, ey Peyğəmbər, cəmaata deyinən ki, وَاِذْ قَالَ لُقْمَانُ لِيِبْنِي وَهُوَ يَعِذُوا Həmən Loğman surəsinin 13-cü ayəsində deyir, ey Peyğəmbər, cəmaata Loğmandan misal çəkinə. Allah Taala öz vəhyində Loğmanın oğluna elədiyi nəsihətləri gətirir. Allah öz vəhyində Loğman əleyhissalam ki, oğluna nəsihət edib, onları qeyd edir. Görün, hansı zirvədir? İmamlarımız, Peyğəmbərimiz Loğman əleyhissalamdan hədis gətirərlər. İndi məsələn biz deyirik ki, qalə Sadiq əleyhissalam, qalə Rasulullah, məsələn Peyğəmbər belə buyurmuşdu, İmam Sadiq belə buyurmuşdu. İmam Sadiq özü deyirdi ki, qalə Loğman əleyhissalam. Peyğəmbər deyir ki, qalə Loğman əleyhissalam. Loğman belə buyurarmış. Görün ha, qara dərini bir zənci, dərini fərqi yoxdur ki, rəngi. Amma görün, Allah qatında hansı zirvə deyir ki, onu Allah Taala ondan misal çəkir. Onun buyurdu, oğluna buyurduğu sözləri misal çəkir, nəsihətləri misal çəkir. Mənim əzmə. Bəs biz necə eləyək ki, öz imamlarımıza bənziyək? Bəs biz necə eləyək ki, Peyğəmbərə Əkrəmə bənziyək? Peyğəmbərə bənzədək özümüzü, imamlara bənzədək özümüzü. Özlər məsələləri də qəlizləşdirmək lazımdır. Çətinliyə salmaq lazımdır. Bir də görsən ki, hansısa bir qardaşla söhbət edirsən, nəsə bir iş görüb, deyirsən ki, bax qardaşım, bu anda, bu yerdə Peyğəmbər burada olsaydı, Peyğəmbər bunu necə eləyərdi? Peyğəmbər belə eləyərdi. Və yaxud da ki, sən Peyğəmbər kimi eləyə bilərsən bunu, deyir, o Peyğəmbərdir, mən hara Peyğəmbər, hara. O satmamı belə deyir. Elə özüm mən 50 dəfə bu sözü demişəm. Biz hara Peyğəmbər, hara. Düzdür. Biz hara, Peyğəmbər hara. Biz Peyğəmbərin dırnağını tozda ola bilmərik. Amma onun əxlaqına ki, əxlaqımızı oxşada bilərik. Oxşada bilərik da. Çünki əgər oxşada bilməsəydi, bu qeyri-mümkün olan bir iş olsaydı, Allah Taala Qur'an-ı Kerimdə Əhzab Suresinin 21-ci ayəsində bizə deməzdi ki, لَقَدْ قَانَ لَكُمْ ف۪ي رَسُولِ لَا اُسْفَةٌ حَسَنًا Ay cəmat, Peyğəmbər sizin üçün usfəyə həsənədir, yəni nümunədir. Yəni, həyat örnəyidir. Həyat örnəyi nə deməkdir? Nümunə nə deməkdir? Yəni, bax, onun kimi ol. Əgər, yəni, deməyin ki, mümkündür. Əgər mümkün olmasaydı, Allah bunu misal çəkməzdi bizə. Allah deməzdi ki, Peyğəmbərə baxın, nümunə götürün. Peyğəmbərə baxın, örnək götürün. Düzdürmü? Həzrət Əleyhisselam buyurur, təassa bilə deyikən ədxar. Özünüzü Peyğəmbərə Əkrəmə bənzədin və Peyğəmbərin təsiri altına düşün. Gedib onun bunun təsiri altına düşün. Elə ancaq Əli Əkbər ağaya deyir ki, Əli Əkbər ağaya aid deyir ki, Peyğəmbərə oxşamaq. Düzdür, Əli Əkbər ağa hər cəhətdən Peyğəmbərə oxşayırdı. Özdə 100% oxşayırdı. Bəs biz? Heç olmasa əxlaqımızı Peyğəmbərə oxşadaq da. Demirəm ki, 100% oxşadaq. Demirəm ki, 100% onun kimi olaq.
Heç olmasa bir 10%, 15%, 10-15% deyirəm, 50% də demirəm. 10-15% özümüzü Peyğəmbərə oxşadaq da. Əgər nəsimizin qabağını ala bilsək. İnşallah alarıq, Allah qoysa alarıq. Bura kimi dediklərimiz müqəddimə edir ki, indiki deyəcəyim hədisə. İndi Peyğəmbərin dilindən deyəcəyim hədisə bura kimi dediklərim bir müqəddimə idi. Peyğəmbər əkər bir gün əyləşmişdi, səhabələr də yanında Peyğəmbər onlara sual verir. Peyğəmbərin gözəl bir metodu var idi. Həmişə söhbət eləyəndə, moizə eləyəndə sual-cavabla eləyirdi. Sualı verirdi, cavabını da özü verirdi. Sualı verirdi ki, zeyinlər ayrılsın, şuurlar açılsın, zeyinlər açılsın ki, insanlar tuta bilsin ki, Peyğəmbər nə demək istəyir, daha yaxşı qavrasınlar. Sualı verirdi, sonra cavabını verirdi. Buyurur ki, Ələ uxbirukum bi əşrahikim bi əxlaqə. Sizə deyim ki, nə eləyəsiniz ki, mənə oxşaya biləsiniz? İstəyirsiniz sizə elə bir şey öyrədim ki, onları eləməklə mənə oxşayasınız? Qayu, orada oturan hamısı dedi ki, bəla, hamısı bir ağızdan dedi ki, bəli ya Rəsulullah, kim istəməz? Kim istəməz Peyğəmbərə oxşasın? Və Peyğəmbər Əkrəm buyurur ki, kimdə dörd xüsusiyyət varsa, bu dörd xüsusiyyət kimlərdə varsa və bunlara əməl eləyərsə, o mənə oxşayır, mənə oxşayır. Xoş o kəslərin halına ki, bu xüsusiyyətlər onda var. Yoxdursa da inşallah düzəldək. Olanlar da baxsın, görsün necə faizi var. Bir əzi yüksəlsinlər inşallah. Dörd xüsusiyyət kimdə varsa, əgər onlar bunu eləyərsə, Peyğəmbər buyurur ki, o mənə bənzir. Hansılardır? İnşallah qalan gəlsin, qalsın gələn həftəyə inşallah. O dörd xüsusiyyəti Allah qismət eləsə, gələn həftə xidmət üzrə ərz eləyərik ki, hansı xüsusiyyətlərdir ki, onları eləməklə insan özün Peyğəmbərə bənzədər inşallah. İnşallah Allaha ant verək bu günün hörmətinə, bu günün izzətinə, Allaha ant verək İmam Hüseyn əleyhissalamın Allah qatında olan məqam və mənzilətinə. Allah qala bizləri inşallah Peyğəmbərə bənzəyənlərdən yaratmışsın inşallah. Allah inşallah bizləri Peyğəmbərə əkrəmin adlı sayılı, adlı sanlı ümmətindən qərar versin. Sayılı seçilmiş ümmətindən qərar versin inşallah. Seçilmişlərdən qərar versin inşallah. Allah bizləri İmam Zaman ağanın xalis nökərlərindən qərar versin inşallah. Allah inşallah bizlərin axır aqibətimizi xətmi bir xeyir eləsin və inşallah bizləri Qur'an və Əhl-i Beytdən ayrı salmasın. İmam Zaman ağanın da zuhurunun təcili üçün, qəvvanın salamatlığı üçün, dualarınızın qəbulü üçün ucalı Muhammədi salavat zikr edəyək.